Kuşlarımızın evinde kombi Ariston isti suyu açanda su isti gelir ancak ses edir. Baxın səsləyəndir. Üç yollu vannanın motorunda problem yoxdur. SNJ orada təmizdir. Söküb baxdıq. Aşağıda isti suya bağlanan turbadan səs gəlir. Nə zəhmət olmasa bağlayın onu. Baxın, isti su açıldı. Biraz keçəcək. Turbadan səs çıxacaq. İşini deyəm misin? İşini... İndi səs gəlmədi, görürsünüz. İndi gəl. Səs gəlsin. Bəlkə hamamda da bir aças. Aha. Görürsünüz. Səs gəlməyə başladı hamamda da sıxanda. İndi əlimi durbaya vuracam. Səs dayandı. Görürsünüz. Durba dəyişilməlidir. Belə.